Müalicəyə çox çətin tabi olan problem. Trofiki xora, şəkər xəstələri, varikozdan əziyyət çəkənlər. Diqqət, siz də bu təhlükə ilə üzləşə bilərsiniz. Xəstəliyi sürətləndirən amillər hansılardır? Sağlam ayaq üçün nələri bilmək vacibdir? Bütün bunlara Bioloji Təbabət Klinikasından yüksək ixtisaslı həkim-terapevt Arzu Musayeva aydınlıq gətirəcək. Yaşamaq gözəldir də mütəxəssislərlə bərabər müzakirəmiz olacaq. Sağlamlığınızla bağlı suallarınıza bizimlə cavab tapın.